Azərbaycanda hökumət mediasında müsbət bir tendensiya başlayıb. Belə ki, artıq dövlətdən maliyyələşən bəzi kanallar da biabırçı hadisələrə münasibət bildirir və hətta Yeni Azərbaycan Partiyasının üzvlərini, deputatları belə tənqid eləməkdən çəkinmirlər. Son belə hal keçmiş deputat Hüseyin Balan Mirənəmovla bağlı baş verib. Belə ki, İctimai Televiziyada yayımlanan Sarı Kök proqramında sabiq deputat Hüseyin Balan Mirənəmovun məlum videosuna münasibət bildirilib. Sujet elə bu cümlələrlə başlayır. 15 il deputat oldu, ancaq son videosu ilə tanındı. Həmin sujeti olduğu kimi sizə təqdim edirik. This is video of some kind of a government official in Azerbaijan who's on a group video call and did not know it. I think we just found the next governor of New York. It's oops.